vaxtınız xeyir. Problem verilişi olaraq Beynəlxalq Qadınlar Günü münasibəti ilə tamaşaçılarımızın xanım kəsimini təbrik edirik. Qoy həyatınız problemsiz olsun. İşdə əgər bu alınmırsa, müraciət etməli olduğunuz ünvanlardan biri də problem verilişidir. Həll olunması üçün işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında bizə ünvanlaya bilərsiniz. Ünvanınızı bir daha xatırladım. Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Bu ünvana yazdığınız məktubda ətraflı izahını verdiyiniz şikayətinizlə yanaşı ad soyadınız, telefon nömrəniz və şəxsiyyət vəsiqənizin nömrəsi əksini tapmalıdır. Beləliklə, Qadınlar Gününə həsr etdiyimiz verilişimizə başlayırıq. Bugün təkcə qadınların yox, həm də sevdiyi, hörmət etdiyi xanımlara hədiyə verib üzündə təbəssüm yaratmağa çalışan şəxslərin bayramıdır. Tarixdə elə günlər var ki, onları xüsusilə qeyd edirik. 8 mart Beynəlxalq Qadınlar Günü də tarixin məhz belə günlərindən biridir. Qəlbimizdə bahar, üzümüzdə gülüş, əllərimizdə isə güllərin olduğu gözəl təbriklər və xoş arzular eşitdiyimiz gündür. Azərbaycan qadınları artıq cəmiyyətin aparıcı qüvvəsinə çevrilib. Milli əxlaqi dəyərlərimiz, adət-ənənələrimizin, dilimizin saflığı məhz analarımızın müdrikliyi sayəsində çətin və mürəkkəb dövrlərin sınağından çıxa bilib. Azərbaycan qadını tarixin bütün dövrlərində vətənə qəhrəman övladlar yetişdirməklə onlarda vətənə sevgi və sədaqət hissi aşılayıb. 44 günlük vətən müharibəsində Azərbaycan qadını öz qəhrəmanlıq missiyasını yenə də göstərdi. COVID-19 ilə mübarizənin ön cəbhəsində dayanan saysız-hesabsız fədakar qadın tədqiqatçı alimlər, həkimlər və səhiyyə işçiləri var. Yeri gəlmişkən, 2021-ci il İSESCO tərəfindən Qadınlar ili elan edilib. Bugün bir çox qadınlar gül buketlərinə qərq oldu. Əsas odur ki, güllərin kölgəsində onların arzuları itib batmasın. Odur ki, hər bir Azərbaycan xanımını bugünkü gözəl gün münasibəti ilə təbrik edirik. Daim xoşbəxt, sağlam və arzularınızın çin olması diləyi ilə. Bugün qadınlarımızın əsas problemi nədir? Məncə bu sualı ünvanlamaq üçün seçdiyimiz yer ən düzgünüdür – qadın və uşaq sığınacağı. Taleyin amansız oyunları ucbatından yeganə pənah yerləri bu müəssisə olan qadınlara baş çəkdik. Orada həm qadınların dərdlərini dinlədik, həm də sığınacaqdakı şəraitlə tanış olduq. Binəqədi rayonunda yerləşən qadın və uşaq sığınacağına ziyarətimiz uşaqların akt zalında film izləmə saatinə təsadüf etdi. Amma film izləyən uşaqların demək olar hamısının başı açıqca düzəltməyə qarışmışdı. Uşaqlar bu sığınacaqda onlara mərhəmət göstərən xalaları, bibiləri, bəziləri doğma analarını bu yolla sevindirmək istəyirdilər. Anaları ilə bu məkanda olanlar tamamilə tənhalardan daha xoşbəxt görünürlər. Ən azı ona görə ki, nahar vaxtı onu yedizdirən, doyub doymadığını soruşan doğmaları var. Amma anaların özləri xoşbəxt deyil. Hərə bir yolla bu müəssisəyə düşsə də onları birləşdirən elə bu bədbəxtlik hissidir. Məsələn, adının və üzünün görünməsini istəməyən bu xanım tacikdir. O, 11 aylıq qızı ilə birlikdə Azərbaycanlı həyat yoldaşı tərəfindən tərk edilib. Uşağı həkimə aparmaq, uşağın yemək, uşağın geyinməyi, əsas odur ki, çörpə uşağından çöldə qalmır. 28 yaşlı bu xanım isə 12 illik birgə yaşayışdan sonra 3 uşağı olmasına baxmayaraq, nəhayət ki, cəhənnəm əzabları yaşadığı evdən baş götürüb qaça bilib. Niyə nigah yox birgə yaşayış? Çünki 16 yaşında zorla qaçırılan xanım 3 övlad dünyaya gətirməsinə baxmayaraq nigaha daxil olmayıb. Yoruldum. Ya mən onu öldürəcəydim, ya da mən. Çünki öldürmək istəyirdim. Sığınacağın psixoloqu Nərgiz xanım deyir ki, bura pənah gətirənlərin əksəriyyəti hüquqlarını bilməyən, təhsildən uzaq düşən qadınlardır. Onlar sığınacaqda olduqları müddətdə reabilitasiya keçir, cəmiyyətə qayıtmaq üçün güc toplayırlar. O qadınlar bizə gəldiyi zaman belə deyə, bizə belə inanmaq istəmirlər ki, indiyə kimi zorakılıq görmüşük, bizi qaytaracaq həmin zülmizə. Düzü biz ailənin dağıtmanın tərəfdarı deyil, sadəcə olaraq bəzi situasiyalar var ki, o ailə artıq ailə kimi formalaşmayacaq, daha da qadın ölümünə nəticələnə bilər, uşaqların normal tərbiyə almamağına nəticələnə bilər. Yəni, biz o xanımlar gəlirlər, reabilitasiya müddətimiz başladırıq. İlkin psixoloji yardım olunur, əgər boşanmağa qərar arası boşanma işi, övladı varsa alimentə verilir, tibbi müayinədən keçirilir, hüquqi yardım, psixoloji yardım, bütün xidmətlərimiz göstərilir. Reabilitasiya müddəti artıq işin gedişatından asılıdır, xanımın toparlamağından asılıdır. Xanım 2 ayda toparlaya bilər özünü, 3 ayda artıq cəmiyyətə qoşulmaq, cəmiyyətə inteqrasiya eləməyimiz oluna biləcək qədər reabilitasiya olunur. Nərgiz xanım deyir ki, bugün sığınacaq əməkdaşları qadınların və uşaqların özlərini rahat hiss etməsi üçün əlindən gələni əsirgəmir. Lakin bu da aydındır ki, sakinlərin bütün həyatı bu sığınacaqda keçə bilməz. Onlar tezliklə ayaqda qalmağı öyrənməli və müstəqil həyata qədəm basmalıdırlar. Ümid edək ki, zorakı mühitdən sığınacağa pənah gətirə bilən qadınlar buradan cəmiyyətə də keçid edə biləcəklər.
Сюжетте ишықландырдығымыз проблемлері студиямызын қонағы ілі мүзакир едеceği. Қонағымыз Айла, Қадын ve Uşaq проблемлері үзірі Дөвләт Комитетінің сәдір мавини Садагат Кәрімановады. Садагат ханым, Азербайджан шәркіде қадына ilk дәфә сәс верме хүкуғы верен өлкеді. Ама тәсіфлер олсын ki, бүгін қадынларымызың ән бөйік проблемі хүкуғларыны білмемелеріді. Бұ нәйлі бақлыды? Азербайджанда доғыр дейірсіңіз. Яны ilk, деməli, шәркіде қадынлара seçib-seçilme хүкуғы верен бір өлкеді. Və bu günləri də biz hələ də qadın hüquqlarından danışırıq, qadınlara qarşı zorakılıqdan danışırıq. Baxın, bəzən də bir hadisə olanda, bir zorakılıq baş verəndə, qadına qarşı hardasa cinayət törədəndə bütün mətbu orqanını o dəqiqə Dövlət Komitəsinə müraciət edirlər və onun açıqlamasını istəyirlər. Bilirsiniz, bunun prinsipini bilmək lazımdır və ölkədə hansı strukturlar bu məsələlərlə məşğul olur? Yəni, Dövlət Qadın Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi o ən yuxarı pillədə. Amma ona qədər pillələr var və zorakılıq harada baş verir? Zorakılıq ailədə baş verir. Hüquqlar harada pozulur? Dövlət qadınların hüquqlarını pozmur. Baxın, 98-ci ildə, deməli, cavan, gənc, müstəqil bir dövlət yarandı, Azərbaycan dövləti. Və Ulu Öndərimiz Heydər Əliyev bütün o problemlərə, çətinliklərə baxmayaraq, ən böyük problemimiz Qarağa problemidir, bütün ölkə diyar-diyar gəzib o problemi çatdırmaq və onun həlli yollarını tapmaqla yanaşı, 98-ci ildə Qadın Problemləri üzrə Dövlət Komitəsi yarandı, sərəncam verildi, bu komitə yarandı. Nəyə görə? Doğrudan da, yəni, bir cəmiyyətdə əgər qadının hüququ pozulursa, onda o cəmiyyətin inkişafından söhbət gedə bilməz. Çünki cəmiyyəti formalaşdıran qadındır. Bəzən deyirlər, nə üçün kişi problemlərindən məşğul olmurlar, kişi hüquqlarını müdafiə eləmirlər. Bir həqiqət ondan ibarətdir ki, hüquqlar ailədə formalaşır və ailədə pozulur. Və dünyaya evladı gətirən qadın onu tərbiyə eləyən qadındır. Belə çıxır ki, qadın o evladı necə tərbiyə eləyəcəksə, o cürdə biz cəmiyyətdə onun əksədasını görəcəyik. Ona yəni, görə, qadın zorakılıqlarının da günahı bir növ qadınlardadır. Belə də demək olar, amma zorakılığın mənbəyi ailədir. Zorakılığın mənbəyi ailədir. Bax, biz nə deyirik? Azərbaycan bir ailədir, amma biz böyük bir dünya ailəsinin içərisindəyik. Dünyada bugünləri zorakılıq var, müharibələr var, terrorlar var, filan var. Düşünürsən ki, bax, bu terror törədən insan harada tərbiyə alıb? Hardan gəlib bu insanlar? Müharibə etmək istəyən dövlətlərin nümayəndələri hardan gəliblər? Bunları kim belə tərbiyə eləyib? Onların hamısının bir növrəsi ailədən gəlir. Ona görə baxın, 98-ci ildə yaranan Qadın Problemləri üzrə Dövlət Komitəsi 2006-cı ildə Cənab Prezident İlham Əliyev tərəfindən daha geniş deməli, o formada fəaliyyət göstərmək üçün, daha geniş hüquqlar səlahiyyət verməkdən ötürü Ailə, Qadın və Uşaq Problemləri Dövlət Komitəsinə çevrildi. Niyə görə? Qadının hüquqlarına tək fərd olaraq baxmaq olmaz. Qadın birinci növbədə ailədə anadır. Dediyim kimi, cəmiyyəti formalaşdıran, dünyaya evlad gətirən. Əgər o ailənin sosial problemləri həll olunmursa, o ailədə mümbit mühit yoxdursa, o qadın normal evlad ailəyə verə bilməz, cəmiyyətə verə bilməz. Ona görə də bugünləri Azərbaycanda hər bir dövlətdə yoxdur belə bir qurum. Ailə, qadın, uşaq problemləri üzrə məşğul olan və bu siyasəti yürüdən hər bir dövlətdə, ölkədə yoxdur belə bir qurum. Amma bugün Azərbaycanda bu var və biz bu məsələni kompleks şəkildə həyata keçirdirik. Baxın, bugünləri qadının hüququ dövlət tərəfindən pozulmur. Var problemlər, hansı ki, hələ də hüququ baza güclənməlidir. Qadının hüququ ailədə pozulur. Biz deyirik ki, məişə zorakılığı baş verir. Məişə zorakılığını törədən kimdir? Cahil bir insandır. Aqil insan belə bir şey eləyə bilməz. Bizim cəmiyyətdə, Azərbaycan cəmiyyətində qadına xanım deyilib. Yəni, aqil cəmiyyətdə qadına xanım, xatın olaraq müraciət olunub. Xanım nə deməkdir? Xanlıqlar olub, xanın xanımı olub. Bilirsiniz, yəni böyük bir eytiram, yəni bu bəzən, bilirsiniz, hətta mən eşitmişəm, yəni belə rütbəli insanların da nitqində, danışığında eşitmişəm ki, zorakılıq törədibsə, arvadını qətlə yetiribsə və yaxud qızını qısqanclıq zəminində qətlə yetiribsə, bu bizim milli mentalitetimizdir, milli dəyərimizdir, namusdur, qeyrətdir, yəni buna normal baxılır. Yəni o
necə deyərlər, bir haqq qazandırırlar ki, namus üstündə vuruldu. Amma bu elə deyil. Heç kimə ixtiyar verilmir kiminsə ölümünə sərəncam versin. Bundan ötürə qanun var, hüquq var, məhkəmə var və ancaq onlar qərar qəbul edə bilərlər ki, bu insanın günahı var ya yoxdur. Son dövrlərdə ümumiyyətlə bu cür cinayətlər daha çox rezonans doğurur. Adicə sosial şəbəkələrdə görür reaksiyanı. Yəni bu hər halda xalqın insanların maariflənməsinin nəticəsidir. Bilirsiniz, o rezonanslar da bəzən populist xarakter daşıyır. O münasibət bildirən, hayküy salan, etirazını bildirən insanların özləri bir dəfə də olsun onun qonşusunda əgər ailədə o proses baş verirsə, cinayət baş verirsə, zorakılıq baş verirsə, onların özlərinin bu məsələyə münasibəti necədir? Bunu bilmək lazımdır. Deməli, ölkəmizdə dövlət komitəsi var, ailə qadın uşaq problemləri üzrə. Amma bundan başqa bir cinayət baş verir, zorakılıq baş verir, harada baş verir o? Hansısa bir rayonda baş verir. Bu, Bakının da rayonları ola bilər, bu, Azərbaycanın da müxtəlif rayonları ola bilər. Birinci növbədə maraqlanmaq lazımdır. Həmin rayonun icra hakimiyyətində bu məsələyə münasibət necə oldu? Nəyə görə? Çünki məişət zorakılığı qanunu qəbul olunandan sonra, bilirsiniz, 2010-cu ildə qanun qəbul olundu. Və 20-ci ildə də cənab prezident məişət zorakılığı haqqında milli fəaliyyət planını təsdiq elədi. Və bir sistem var, bir struktur var bu zorakılığın qarşısını almaqdan ötürü. Yerlərdə, rayonlarda, regionlarda, icra hakimiyyətlərində məişət zorakılığının qarşısını almaqdan ötürü, gender zorakılığının qarşısını almaqdan ötürü monitoring qruplar var. İcra hakimiyyətinin başçısının əmri ilə icra hakimiyyətinin müvafiq mavini, humanitar məsələlər üzrə mavin, həmin monitoring qrupunun rəhbəridir və ora bütün o hüquq mühafizə orqanları, sosial məsələlər və s. qeyri-hökumət təşkilatları hamısı ora daxildirlər. Və əgər bir hadisə baş verirsə və yaxud qabaqlayıcı tədbirlər görmək lazımdırsa, monitoring qrupu toplaşıb bu məsələyə münasibət bildirməlidir. Ona görə hadisə baş verəndə birinci növbədə icra hakimiyyətinə müraciət eləmək lazımdır ki, yəni bu nədən baş verdi, sizin məlumatınız var idi, yox idi. Bəzən bilirsiniz, biz faktla uğraşırıq, faktı araşdırırıq ki, niyə bu fakt baş verdi? Məsələn, bir qadın müraciət etdi polisə ki, mən məişə zorakılığına məruz qalmışam. Sonra onların məsələsini həll etdilər və ərizə yazdı, izahat yazdı, həyat yoldaşı və bağlandı. Sonra həmin ailə nəzarətdə qalırmı? Həmin o icra başçısının o mavini tərəfindən deyək, ya polis idarəsi tərəfindən deyək, baxırlarmı ki, orada sonraki proseslər necə gedir? Bəlkə daha sonra qadının heç şikayət etmək imkanı belə olmayacaq. Bir mənalı, bir mənalı. Onlar birincisi polis şöbələrində nəzarətdə olan ailə kimi götürürlər, nəzarətdə qalırlar və sözsüz ki, icra hakimiyyətinin monitoring qrupu onları deməli, bir münaqişəli ailə kimi öz nəzarətlərində saxlamalıdırlar. Artıq biz ötən ildən başladıq bələdiyyələrdə. Hər bir kəndin bələdiyyəsi var. Yerli özünü idarə etmələr. Bunlar təkcə təsərrüfat işləri ilə məşğul olmalı deyirlər ki, onlara səs verən o insanlar ki var, o kəndin insanları var, onların bütün problemləri ilə məşğul olmalıdır. O cümlədən də ailələrin problemləri ilə, onların sosial, hüquqi, hər bir məsələləri ilə onlar məşğul olmalıdırlar. Ona görə biz böyük bir layihə həyata keçirdik və bələdiyyələrdə deməli, gender komissiyaları yaranması ilə bağlı artıq 15 bələdiyyədə bu yaranıb, yəni layihə çərçivəsində bizim tərəfimizdən yaranıb. Və deməli, Almaniyanın əməkdaşlıq təşkilatı var, GIZ. Biz onlarla birlikdə artıq uzun illərdir belə layihələr həyata keçirdirik. Və ötən ildən biz start verdik bələdiyyələrdə belə komissiyaların yaranmasına. Amma bunu biz layihə çərçivəsində yaradırıq. Bu, bizi gözləmədən artıq yerli icra hakimiyyətləri özləri bu komissiyaları artıq başlayıb yaratmalıdırlar. Yəni, özləri maraqlanmalıdırlar ki, onların məmləkətində nə baş verir, ailələrin problemləri nədəndir, insanlar hansı problemlərlə bunlara müraciət edirlər və bu problemlər daha çox hansı kənddən gəlir. Bunlar bunun hamısını monitoring qrupları təhlil eləməlidirlər, araşdırmalıdırlar. Sözümün canı nədən ibarətdir? Yəni, hər bir hadisənin öz regionuna görə maraqlanmaq lazımdır və onlardan belə deyək də, necə ki, komitədən soruşurlar ki, komitənin reaksiyası nə oldu, nə tədbir gördü, nə də eyni qaydada bütün mətbuat işçiləri, bütün hüquq müdafiəçiləri bilsinlər ki, Azərbaycanda bu sistem var.
Pillə-pillə aşağıdan yuxarıya qədər bu problemlərlə məşğul olan bir sistem var. Ona görə də bu insanlarla nə qədər, tam kəmən o kəndin bələdiyyəsindən soruşsalar ki, sənin ərazində bu baş verib, bəs siz əvvəlcədən nə eləmisiniz, hansı tədbir görmüsünüz, bundan sonra nə edəcəksiniz? O artıq özünü nizamlayır və gələcəkdə bilir ki, bu soru bundan sorulacaq. Ona görə də bu adam məşğul olmalıdır, maraqlanmalıdır öz əhalisi ilə necə, deməli, bunun hansı problemləri var bu həllidə. Ona görə məişət zorakılığı ilə bağlı artıq Azərbaycanda bir sistem kimi yaranıb və qaynar xətt də var və hər bir kəs bunu bu istiqamətdə bütün o problem informasiyalar hamısı gedir. Komitədə ayrıca hüquq şöbəsində bir sektor var, hansı ki məişət zorakılığı ilə məşğul olur. Bundan bağlı sistemli olaraq iş gedir. Amma yaxşı olardı ki, yəni komitə bir dövlət qurumu olaraq bu işlə məşğul olur. Onda belə çıxır ki, bizim ən birinci problemimiz məlumatsızlığımızdır. Məsələn, belə bir qurumların hansı işlərlə məşğul olmasından bizim xəbərimiz yoxdur. Bilirsiniz, belə deyək də, qadının özü nə qədər maraqlıdır. Təkcə qadın yox, zorakılıq baş verəndə təkcə qadınlara qarşı olmur ki. Evdə yaşlı insana qarşı olur, uşağa qarşı olur. Bir görsən, valideynlərin biri uşağa qarşı həddən artıq agresivdir, uşağı incidir, müəyyən qadağalar qoyur, həddən artıq uşağa qarşı mənəvi psixoloji zorakılıq tətbiq eləyir. Və yaxud əlil bir insandır, ailədə ona qarşı, ona qadağa qoyurlar çölə bayra çıxmağa, elə insanlar var ki, misal üçün, əlil evladından və yaxud əlil bacısından, qardaşından utanır, onu cəmiyyətə çıxartmağa qadağa qoyur. Bunların hamısı psixoloji, mənəvi zorakılıqdır. Biz gözləyirik ki, nə vaxtı fiziki zorakılıq baş verəcək. Və bu mənəvi psixoloji zorakılıqlar, iqtisadi zorakılıqların sonu fiziki zorakılıq olur. Çox böyük bir qələbənin, o necə deyərlər, sevinclə qeyd elədik və Qarabağ torpaqlarımızı işğaldan azad elədik. Bu nəyin hesabına baş verdi? Söz yox ki, o bizim analarımızın yetişdirdiyi cəngavər oğullarımızın hesabına. Amma burada bir birlik var idi. Bütün dövlətlə və insanlar arasında bir vəhdət var idi, bir birlik var idi. Yəni, Prezidentimizin İlham Əliyevin çağırışına hamı müsəlləf əskər kimi hər kəs oraya getməyə hazır idi. Yəni, burada qadın da, kişi də. Yəni, bu bizim qarşımızda, cəmiyyətimizin, dövlətimizin qarşısında duran bir problem idi. Hər bir bu belə problemdə, əgər insanlar dövlətlə bir olsalar, populist danışıqlardansa, konkret tədbirlər görüb, dəstək olsalar, onda mən düşünürəm ki, nə məişət zorakılığı baş verər, nə başqa hadisələr. Çox sağ olun, Sədaqət xanım, minnətdaram. Bugünlük bu qədər. Sizə problemsiz həyat arzulayırıq, əziz qadınlar. Problemlə qarşılaşdığınız zaman isə bizim poçt ünvanımıza məktubla müraciət edə bilərsiniz. Hələlik.